İnsanlar ölümden kaçmak için, ölümden kaçmak için min yol axtarır. Çox insanlar ölmek istemir. Yani ama bunun her hansı bir faydası yoktu tabii ki. Ölüm vaxtı gələndə insan mütləq dünyasını dəyişəcək. Ümumiyyətlə belə sual oluna bilər ki, insanlar niyə ölümdən qorxur? İnsanların ölümdən qorxmasına səbəb nədir? Bir neçə səbəb ola bilər. Ümumiyyətlə bir dəstə insanlar ölümdən ona görə qorxur ki, ölümdən sonraki həyatın varlığına inanmırlar. Yəni axirətə inamları yoxdur. Onlar ölümlə yox olmaqlıq, yəni deyirlər ki, biz ölsək artıq yox olacaq. Təbii ki, insan yox olmaqlıqdan qorxar. İstəməz ki, yox olsun. O ölməklə sanki yox olacaq. Yox olmaqlığa görə insan ölümdən qorxur. Yəni fikirləşir ki, mən öləndən sonra artıq yox olacağam. Ona görə ölmək istəmir. Bir dəstə insanlar bu şəkildədir. Digər dəstə insanlar isə ölümdən sonraki həyatın varlığına inanırlar. Buna etiqadları var ki, ölümdən sonraki həyat var, cənnət var, cəhənnəm var. Amma onlar öz əməl dəftərlərini qara görürlər. Yəni bu dünyada bir dəfə Allahın qarşısında əyilmədilər, bir dəfə ibadət eləmədilər, hər nə pisliyi var idi, hər birini etdilər. Ona görə bilirlər ki, əməl dəftəri qaradır və ölümdən qorxurlar ki, o həyatda məni cəza gözləyir. Ölümdən qorxmalarının səbəbi budur bir dəstə insanlarında. Digər dəstə insanlar da ölümdən buna görə qorxur ki, dünyaya aşiqdirlər, dünyaya məhəbbətlər var. Təbii ki, insan sevdiyindən ayrılmaq istəməz. Hər kim nəyi sevirsə, kimi sevirsə, daim yanında olmaq istəyər, ondan ayrılmaq istəməz ki. İnsan da dünyanı sevdiyinə görə, yəni bir dəstə insanlar ondan ayrılmaq istəmirlər. Ölüm ki səbəb olacaq onlar bu dünyadan ayrılsınlar, ona görə ölməkdən qorxurlar. Yəni bir dəstə insanlar belədir, amma təbii ki bunların heç bir faydası yoxdur və insan üçün vaxtı çatanda ölüm qətidir. Necə ki Qurani Kərimdə digər ayda Allahımız buyurur ki, قُلْ لَنْ يَنْفَعُكُمُ الْفِرَارُ اِنْ فَرَارْتُمْ مِنَ الْمَوْتِ Yani ölüm ki kaçırsınız, ondan kaçmağınız size heç bir fayda vermeyecek. Heç vaxt fayda vermeyecek. Yani neticede insan bu ölümle karşılaşacak mütləq.